Paradda ilkin olaraq meydana Azərbaycan Respublikasının dövlət bayrağı gətiriləcək. Daha sonra Şuşaya sancılan zəfər bayrağı meydanda olacaq. Bayrağı meydana Şuşanın alınmasında, hərbi əməliyyatların keçirilməsində müstəsna xidmətləri olan general-mayor, bugün Vətən Müharibəsi qəhrəmanı fəxri adına layiq görülən Qarabağ xanlığının, Şuşa qalasının əsasını qoymuş Pənahəli xan Cavanşirin nəslindən olan və Şuşa azad olunandan sonra şəhərin ilk komendatı təyin edilən Zaur Məmmədov gətirəcək. Paradı Azneft meydanına kimi izləmək olacaq. Zəfər paradında həm də bu döyüşlərdə xüsusilə fərqlənən 20-yə yaxın hərbi hissənin döyüş bayraqları nümayiş olunacaq. Bayraqların gəlişindən sonra paradı qələbənin qazanılmasında müstəsna xidmətləri olan Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin hərbi qulluqçuları açacaq. Pandemiya şəraiti ilə əlaqədar olaraq insanların paradı televiziya kanallarından izləməsi tövsiyə olunur.